صفة الوضوء دستمز أرمان شكله ينوي بقلبه إنسان قلبي لا نيتدير يسمي يقول بسم الله ديري لا بسم الله تير ثم استحبابنا الآن يغسل الكفين سنة sonra elleri bileklere kadar yuyor ve bu da müstehaptır. Naam. Thumma ba'da hada ya'khud hafna min ma' bi yadihi al-yumna. Sonra sağ eliyle, sağ ovucuyla bir avuç su alır. Yudkhil al-ma' fi fi. Sonra ağzına bu suyu dahil eder. Ve yashab al-ma' bi minkharayh. Sonra iki burnun deşiğiyle burnuna su alır. Thumma yudir al-ma' fi. Sonra ağzında suyu yakalayır. يخرج الماء من فيه. Sonra ağzından suyu çıkarır. يستنثر هواء مع استعمال اليد اليسرى. Sonra sol eliyle burunda olan suyu ve burunda olanları çıkarır. Bu şekilde edilir. نعم. ثم بعد هذا يغسل الوجه. Sonra ise yüzü yıyor. من منبت الشعر المعتاد الى اسفل الذقن ومن شحمة الاذن الى شحمة الاذن. Yani saçın başın yukarı yerinden saç biten yerden çeneye kadar bir de sağ kulaktan sol kulağa kadar. Naam. Sonra ise sağ kolunu yiyor. Min atraf al-asabi hatta istu'ib al-mirfaqayn. Parmak uçlarından dirsek de dahil olmakla dirseğe kadar yiyor. La yakfi ghasl al-kaffayn allazi kan fi awwal al-wudu'. Huna la bud yaghsil. Birinci de namaz dəstəmaza başlayanda əlləri yumaq o yetərli deyil. Yəni bu qolu yuduqda həmin əllər təzədən yuyulmalı. Barmaq ucundan qola qədər təzədən yuyulmalı. Yəni biləkdən başlayaraq yumaq olmaz. Naam, al-yad al-yumna thumma al-yad al-yusra. Sonra sağ əli yuduqdan sonra eyni şəkildə sol əli yuyur. Və la yaqsal al-udud, al-udud. Yəni dirsəkdən yuxarı yuyulmaz. Yəni yalnız dirsək daxil olmaqla dirsəyə qədər yuyulur. Naam, thumma ba'da hada yamsah al-ra's, yabda bi muqaddimati al-ra's ila qafah thumma ya'ud marra ukhra. Sonra isə başa məhz çəkilir və başa məhz çəkiləndə saçın əvvəlindən başlanır, düz boynun arxasına qədər saç bitən tam son yerinə qədər davam edir. Sonra isə eyni şəkildə geri qaytarır. Sonra barmaqlarını qulağının içinə daxil edərək məhz çəkir. Baş barmağı ilə də qulağın çöl tərəfinə məhz çəkir. Sonra sağ ayağını yiyor. مع الكعبين. Topuklar da daxil olmaqla ayaq tam yuyulmalıdır. Naam, al-yumna thumma al-yusra. Sonra isə sol ayağı yuyur. Thumma yati bid-du'a al-warid 'an-nabiy 'alayhi s-salatu was-salam. Sonra da Rasulullah sallallahu aleyhi ve sellem'den varid olmuş sünnədə gələn duanı edir. Yaqtasid fil-ma, la yusrif fi istihdam al-ma. Mütləq dəstəmaz alanda suya qənaət etmək lazımdır, israf etmək olmaz. Yatawadda marra aw marratayn aw thalath marrat. Dəstəmaz alanda 1, 2 və 3 dəfə dəstəmaz almaq olar. Yəni hər azanı 1, 2 və ya 3 dəfə yumaq olar. İllə rəs mərrə vahidə fəqat. Amma başa və qulağa məhz çəkmək isə yalnız bir dəfədir. Vallahu ələm. Düzünü Allah bilir.